Uşaqlar, ismin hallarının hansı cümlə üzvü olması həmişə diqqət çəkən bir mövzu olub. Ona görə bu videonu çəkdim ki, bəlkə gərəyiniz olar. Deməli, başlayaq ismin hallarının hansı cümlə üzvü olmasına bir yerdə baxaq. Adlı hal cümlədə mübtəda və xəbər olur. Bəzən sifətləşəndə, bəzən sifətləşəndə təyin olur. Məsələn, dəmir qapı, gümüş üzük kimi birləşmələrdə sifətləşir və orada təyin roluna gəlir. Amma adlı halın əsasən cümlədə rolu mübtəda və xəbər olmaqdır. Təbii ki, biz ismin hallarının müstəqil vəziyyətindən danışırıq. Yəni, müstəqil vəziyyət deyəndə aşağıdakı qeyddə yazmışam. Müstəqil vəziyyət deyəndə ya nə qoşmalarla işlənsin, nə də söz birləşməsi daxilində olmasın. Çünki söz birləşməsi daxil olanda o artıq cümlə üzvlərinin ifadə vasitəsi ismin halı olmayacaq, söz birləşməsi götürüləcək. Və yaxud da ki, qoşma ilə ismin halları təkcə mübtəda xəbər yox, başqa formaya da düşə bilər. Məsələn, adlı hal, yəli hal, başqa formalara düşə bilər. Biz ismin hallarının müstəqil vəziyyətdə hansı cümlə üzvü olmasından danışırıq. Qoşmalarla və yaxud söz birləşməsi daxilində başqa şəklə düşə bilərlər. Biz qoşmalı və yaxud söz birləşməsi daxilindəki şəklindən danışmırıq. Adlı hal cümlədə əsasən mübtəda, sonra xəbər olur. Bəzən sifətləşəndə təyin olur. Bunu belə yadda saxlayaq. Yəli hal. Müəyyən yəli hal xəbər olur. Bir mənalı şəkildə. Şəxs xəbəri şəkilçisini qəbul edir və xəbər olur. Və yəli hal, müəyyən yəli hal xəbərdən başqa, yəni qoşmasız vəziyyətdə xəbərdən başqa heç bir cümlə üzvü olmur. Amma qeyri-müəyyən yəli hal heç bir cümlə üzvü ola bilmir. Bir mənalı şəkildə. Müəyyən yəli hal təkcə xəbər olur, qeyri-müəyyən yəli hal isə heç bir cümlə üzvü olmur. Keçirik yönlü hala. Yönlü hal tamamlıq, zərflik və xəbər olur. Tamamlıq, zərflik və xəbər olur bir mənalı şəkildə. Təsirli hal ancaq tamamlıq olur. Bir də əvvəlcə hədəfin qeydlərində var idi belə bir qeyd ki, təsirli hal zaman zərfləri ilə ifadə olunarsa, onu götürürdülər zaman zərfliyi, amma o son zamanlar qəbul olunmadı. Yəni, din proqramı tərəfindən o fakt təsdiqlənmədi deyin, daha götürülmədi. Keçirik yerli hala. Yerli hal cümlədə tamamlıq, zərflik və xəbər olur. Xəbəri şəkilçisini qəbul edəndə təbii ki, çıxışlı hal cümlədə yenə tamamlıq, zərflik, xəbər. Deməli, ismin 3 halının funksiyası demək olar ki, eynidir. Yönlük, yerlik, çıxışlı halın cümlə üzvü olaraq funksiyası eynidir. Üçü də tamamlıq, zərflik və xəbər olurlar. Yenə də deyirəm, bu ismin hallarının müstəqil vəziyyətdə ola biləcəkləri üzvlərdir. Nə söz birləşməsi daxilində, nə də qoşma ilə işlənən halları deyil. Qoşma ilə işlənən vəziyyəti deyil. Çünki sən adlı halı müstəqil vəziyyətdə mübtəda gətirərsən, amma qoşma ilə işlədib başqa cümlə üzvləri götürə bilərsən. Bu qədər.